İndiyə qədər Azərbaycan Dövlət Neft Şirkətinin müəssisə və təşkilatlarının balansında olan 2000 hektardan artıq ərazi rekultivasiya edilib. Həmin torpaqlarda yaşıllıqlar salınıb. Bakı Olimpiya Stadionu, Bakı Ali Neft Məktəbinin kampusu, ekopark və başqa obyektlər inşa olunub. Bunun başlıca keçirilən iqlim dəyişmələri və ətraf mühitdə Paris razılaşmasının rolu mövzusuna keçirilən beynəlxalq konfransda SOCAR-ın prezidenti Rövnəq Abdullayev bildirib. Azərbaycan Respublikasının milli məlumatlarına əsasən müstəqilliyin ilk illərində Azərbaycanda istilik effekti yaradan qazlar xeyli azalmışdır. Buna səbəb keçid dövrünü yaşayan ölkəmizdə iri sənaye müəssisələrinin işinin dayandırılması və ümumiliklə ölkə əhalisinin istifadə etdiyi yanacağın miqdarının azalmasıdır. Lakin 1994-cü ildə əsrin müqaviləsinin imzalanması ilə ölkədə neft-qaz sənayesinin yüksəlişi və istehsalat sahələrinin inkişafı nəticəsində 2000-ci illərdən başlayaraq ölkədə atmosferə atılan istilik effekti yaradan qazların miqdarı da artmağa başlamışdır. Bu tendensiyanın qarşısının alınması məqsədi ilə enerji səmərəliliyi, enerji qənaət və çox karbonlu yanacaq növlərindən az karbonlu yanacağa keçmək kimi tədbirlərin icrasına başlanıldı. SOCAR olaraq biz bu tədbirlərə qoşulanlardan birincisi olduq. SOCAR 2008-ci ildə təsdiq olunmuş ekoloji siyasəti bu istiqamətdə fəaliyyətimizin əsasını təşkil edir. Rövnəq Abdullayev onda bildirib ki, SOCAR həm də Dünya Bankının və BMT-nin 2030-cu ilə qədər səmt qazının normal hasilat prosesində yandırılmasının sıfıra indirilməsi təşəbbüsünə qoşulmuş ilk şirkətlərdən biridir. Onun sözlərinə görə 2018-ci ildə Azərbaycanda bu göstərici 1%, cari ildən isə bu rəqəm 0,9%-ə indirilib. 2012-ci ildən atmosferə atılan səmt qazın yığılması ilə bağlı 3 böyük layihə həyata keçirilmiş və nəticədə il ərzində 1 milyard kubmetr səmt qazı yığılaraq istehsalat bazarına yönəlmişdir. SOCAR mütəmadi olaraq birgə müəssisələrində və digər əməliyyat şirkətlərində atmosferə atılan qazların ümumi miqdarını nəzarətdə saxlayır və bu məqsədlə müvafiq monitorinqlər keçirir. Hörmətli konfrans iştirakçı, əlbəttə ki, neftin qazın hasilatı SOCAR üçün əsas vəzifədir. Amma əmin ola bilərsiniz ki, bizim üçün ətraf mühitin, ekoloji tarazlığın qorunması, torpağın, havanın və dənizin çirklənməsinin qarşısının alınması eyni dərəcədə vacib məsələdir. Rövnəq Abdullayev həmçinin reallaşdırılan layihələrin dayanıqlığı, müvəffəqiyyət qazanmasını SOCAR üçün müstəsna əhəmiyyət kəsb etdiyini bildirib.